Nərmanov rayon mənzil kommunal təsərrüfatı birliyinin əməkdaşlarının rayon polis idarəsinə müraciət əsasında sosial şəbəkələrdə onları təhqir edən şəxs saxlanılıb. RTV xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmraslanlı Qafqaz İnfoya məlumat verib. O bildirib ki, əvvəllər məhkum olunmuş 1954-cü il təvəllüdlü Qayğı bir kiçik müəssisəsinin direktoru Fəxrəddin Sultanoğlu Əsgərov sosial şəbəkələrdə qeyri-etik görüntülər yaymaqla vəzifəli şəxsləri qanunsuz tikinti cəhdinin qarşısını aldıqlarına görə təhqir edib. Polis əməkdaşları tərəfindən saxlanılan Əsgərov barəsində toplanmış materiallar aidiyyatı üzrə məhkəməyə göndərilib. Qeyd edək ki, Əsgərov sosial şəbəkədə özünün çılpaq videosunu yayaraq, orada qeyri-etik ifadələrlə işçilərini təhqir və təhdid edib.